coram satmıram, qatıq satmıram, kitab satıram. Azərbaycanlı yazısı jurnalist Kəramət Böyüksöl yeni kitabını nəşr etdirib. O kitablarını satmaq üçün fərqli trend başladıb. Yazısı hər gün səhər saat 9-dan axşam 6-ya kimi Azərbaycan Milli Elmlər Akademiyasının ətrafında dolaşır. Oxucuları isə akademiyanın ətrafında onu taparaq kitabları alır. O bununla həm də Azərbaycan yazısının sosial-iqtisadi durumunun pis vəziyyətdə olmasını qabarlıdır. Ümumiyyətlə, mən bu məsələlərlə bağlı dərindən düşünüb, sonra yəni, qərar, hansısa bir qərara gəlib, planlı şəkildə bunu eləmirəm. Çünki yaradıcı bir adam kimi fikirləşirəm ki, mənim ağlım, içim, ürəyim bu məsələlərdə o qədər nizamlıdır ki, çoxuq da çıxsa deyəcəm, ona görə də ağlıma nə gəlir eləyirəm, biləm ki, alınacaq. İndi bayaq biri yazıb, rəy yazıb ki, sən deyir, qəribə adamsan, deputatlığa namizət verirsən, alınır, jurnalist kimi fəaliyyət göstərirsən, alınır, kitab satırsan, alınır, xoşuma gəldi, indi bilmirəm nə dərəcədə alınır bu hadisələr məndə, yəni proses məndə. Fikirləşirəm ki, bu şəkildə eləmək mənim üçün daha məqsəd uyğundur, bilmirəm bu. Digər bizim qələm dostlarımıza, qələm adamlarında nə şəkildə alınar, onlar da bu üsulla kitablarını satsalar. Mən bu, mənə elə gəlir ki, düşünən adam üçün mən bu küçədə yəni, kitab satmalım. Həm də bir Azərbaycan cəmiyyətini bir ironiya kimi də qəbul eləmək olar. Yəni ki, bizim yazıçımız budur, yazıçımız bu şəkildədir, onun maddi, sosial vəziyyəti. Yazıçı qeyd edir ki, küçədə kitab satmasına kimsə əngəl olmur. O bildirir ki, bu həm də kitab olan münasibətdir. Hansısa bir əngəl, problem yoxdur. Çünki mən burada yəni, çantamı çiynimi alıb, gəzirəm parkda, orada çayxana var, deyib çay içirəm, siqaretimi çəkirəm, siqaretin kötüyünü də hətta yerə atmıram, zibir yeşiyini atmıram. Yəni, mən burada yəni, neyirəm ki, mənə belə əngəl yaratsınlar. Əksinə bu, mənə gəlir ki, elə bizim ictimaiyyətdə tanınan insanlar üçün də, millət vəkillərimiz üçün də, məsələn, xoş bir hadisə kimi qarşılanmalıdır ki, kitaba münasibətdir də, yəni kitab alırlar da, kitab satırlar, burada coram satmıram, qatıq satmıram, kitab satıram.